Hoş gördük, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Hər birinizi salamlayıram. Bu gün sizə Masazır qəsəbəsində baş yolla cəmi 50 metr məsafədə 10 sot torpağın içində tikilmiş bir böyük bir evi çəkib təqdim edəcəm. Evimizin yerləşdiyi mövqe haqqında birinci məlumat verim. Gördüyünüz bu küçədə bax əsas yolla cəmi 50 metr. Gördüyünüz baş prospekt yoldur, Masazır girişi. Cəmi 50 metr məsafədə 10 sot torpağın içində tikilmiş. Yarım tikili, natamam tikili bir möhtəşəm bir ev çəkib təqdim edəcəm. Evimiz həqiqətən də çox möhkəm tikili bir evdir. Baxıq axı evimizin həyətsini ətraflı çəkim göstərim. Bax gördüyünüz bu həyətsəsi, bax boya boy bu evimizə aidddir, 10 sot torpağın içində. Həyətində müxtəlif növ meyvə ağacları var. Gördüyünüz kimi bax bu gözəl evimiz həqiqətən də çox möhkəm tikili. Mən deyirəm ki, bina tikincisi kimi bax belə bir tikili evi çəkib təqdim edəcəm. Evimizin sənətləri tam qaydasında. Yeri yerləşdiyi mövqe əla bir yer. Bər başdan deyim dəyərli izləyicilər, evimizin yəni e, torpaq qarışıq satışı da var həmçinin istəyən olsa, yəni danışıqla, yəni bax bu ev, bu hissəni anbar kimi və yaxud bağça, parknika kimi. Yəni çox otaqlı bir, böyük bir evdir. Tikili daha da oxu deyək. Tamam bir evdir. Yəni istəyən olsa, yəni razlaşma yoluyla sahibi tərəfindən deyilən sözə nəzər çatdırım. Yolun tam kənarında. Anbar kimi istifadə etmək istəyən olsa, və ya xüs tədris mərkəzi, hazırlıq kursları kimi və ya xüs politehnika kimi, və ya xüs anbar kimi. Yəni bu istəy uyğun olaraq razlaşma yolu ilə sahibi tərəfindən təmir olunub müqavilə ilə icarəyə verilə bilər. Və ya xatışı da mövcuddur. Yəni bu 10 sot torpağın içində 500.000 manata satışa çıxarıb Hal-hazırda evimizin yerləşdiyi mövqenin e, elə bir yeri ki, burada torpağın sotu hal-hazırda belə 40 min, 35 40 min man təşkil edir bir sotu. Yəni bu da 10 sotun içindədir. Gözünüz için bax belə meyvə ağacları var. Evimizin tikintisi haqqında bax göstərəm. Yəni ətraflı baxın. Yəni ən yaxşı sözləri demək işlətmək olar. Yəni tikilişinə bir bina bina kimi deyək də, bir apartman kimi bir tikilidir. Zaboru gördüyünüz kimi bax, belə hündür zaboru var evimizin. Otaq sayında vallahi desəm ki, otaq sayıları çoxdur. Axı oğruq evimizin. Bax bu giriş hissəsinə. Bax belə böyük otaqları. 3 mərtəbə, 2 mərtəbə üstü mansar və 6 podval və o podvala gedən yol. Biləkən. Deməli, bax böyük otaqlar da o belə. Bütün işlər görülüb, santexnik, elektrik, isti pol, hamısı bütün işlər görülüb. Çox səliqəli şəkildə hamısı səliqəli şəkildə görülüb işlərimiz. Gördüyünüz kimi santexnik işlər də görülüb. pol qurulub. Yəni burada qalıb ancaq mayarka işlədir. Ağartma işlədir deyək. Otaqları gəzib qutarmaq mümkün deyil, deyirlər ki, o qədər otaq sayı var ki, saymaq belə çətindir. Hər bir otaqda böyük yekə. Sanitarlar qovşaq hissələrinə də nəzarət tutub buraq. Yəni işıq hal-hazırda elektrik olmadığına görə tam çəkə bilmirəm bu hissəni. Podval hissəsini seçib təqdim edim. Gördünüz kimi, bax bütün sistem qurulub. Çox səliqəli şəkildə, üstə keyfiyyətlə, gördünüz kimi. Bu da podval hissəsidir, gördünüz kimi dəyərlilər. Geniş boya boy bir podval hissəsi, tam çəkə bilmirəm, qaranlıqdır. Qalxan işıqlı yerləri çəkək. pol səsin gördünüz kimi çox qalın diqləşkənlib. Yəni fləkən səsinə betonu tökmədir. 82-ci mərtəbəyə 2-ci mərtəbədə gördünüz kimi istipol bütün sistem burada yığılıb. Elektrik, elektrik işi Şaxtaydan gəlir. Burada baxa bilərsiniz. Görürsünüz, işlərin səliqəliyinə. Evimizin yerləşdiyi mövqeyinə, həyətinin çəkin buradan. Digər Burada həyət səsəsi. Dəyərliz izləyicilər, yəni hissəyə uyğun olaraq burada hər bir şərait yaradılıb harindəyə verilir. Qiymətlə razlaşma yolu ilə sahibi tərəfindən razlaşma yolu ilə veriləcək. Poliklinika üçün hər vəçdir. Uşaq bağçası üçün hər vəçdir. Tam təmir olunub təhvil veriləcək ancaqçı müqavilə ilə. Bax bax manzarayı da çəkək. O dəyimizin manzarətəsi. Deməli burada manzarətə bir şey nəzər saldırım. Gördüyünüz Chevroletlə yığılmış evimizin tam örtüyü və mismardan istifadə olunmayıb. Görürsünüz kimi, babotqayla, boltqayla bəşkədilib bütün hamısı. Taxtalar boltqayla bəşkədilib. Yəni bu evin tikincisi ən yüksək keyfiyyətli işdir. Buyub getə bilərsiz. Videomuzu dəyərin kanala abunə olmağı unutmayın. Bir də xatırladım. Yəni bu obyekt parknika, anbar, bağça, tədris mərkəzi kimi arandə verilir. Qiyməti də razılaşma yolu ilə. Yerləşdiyim evgəni bir də göstərəm sizə. Baxın. Tam mərkəzi yola keçən maşınlar, yəni baş prospekt yoldur, 50 metr məsafədə. Deməli, yolun kənarında. Sağ olun, Allah'a Allah emanet